Birləşmiş Ştatlar prezidenti Donald Trump seçki kampaniyası zamanı İranla bağlı verdiyi vədə əməl etdi və ABŞ-ın 2015-ci il iyulun 15-də İranla altılıq ölkələr arasında imzalanmış hərtərəfli birgə fəaliyyət planı müqaviləsindən çıxdı. Ağ Evin sahibi nüvə razılaşmasından çıxarkən bildirib ki, ABŞ nüvə şantajının girovuna çevrilməyəcək. İran dünyada terrorçuluğun əsas himayədarıdır. Saziş İrana uranı zənginləşdirməyə və yekunda nüvə sıçrayışına nail olmağa imkan yaradıb. İndi bizdə İranın vədinin yalan olması barədə əsaslı sənədlər var. Trump İrana qarşı daha güclü sanksiyalar tətbiq edəcəyini də bildirib. Bu sanksiyalar İranın pis niyyətli fəaliyyətinə yardım göstərənlərin hamısına qarşı tətbiq olunacaq. Bu arada Ağ Evin rəsmi nümayəndəsi Sarah Sanders İrana qarşı yeni sanksiyaların artıq gələn həftə tətbiq ediləcəyini açıqlayıb. Ağ Evdə ABŞ-ın İrana qarşı tələblərinin siyahısını dərc edib. İran heç vaxt nüvə silahının istehsalı ilə məşğul olmamalı, qitələrarası ballistik və nüvə başlığı daşıya biləcək raketlər istehsal etməməlidir. Həmçinin raket texnologiyalarının digər ölkələrə ötürülməsini dayandırmalıdır. Bəyanatda həmçinin vurğulanıb ki, İran Hizbullah, Həmas, Taliban, Əl-Qaida kimi terrorçu ekstremist qrupları dəstəkləməyə, İsraili yer üzündən siləcəyi kimi bəyanatlar verməyə son qoymalı, Körfəz və Qırmızı dənizdə hərəkəti dayandıracağına dair təhdidlərdən əl çəkməli, Yəməndəki münaqişəni qızışdırmamalı, qiyamçı Husiləri silah sursatla təmin etməməli. Bundan başqa Ağ Ev tələb edir ki, Tehran hakimiyyəti ABŞ və İsrailin də yer aldığı müttəfiqlərinə qarşı kiber hücumlara son qoymalı, insan hüquqlarının kobud şəkildə pozulması hallarına bir daha yol verməməli, ABŞ vətəndaşları da daxil olmaqla əcnəbilərin qanunsuz həbsdə saxlanılmasına son qoymalıdır. Donald Trump'ın bu qərarına ABŞ-ın altılıqdakı müttəfiqləri də münasibət bildiriblər. Almaniya kansleri Angela Merkel, Britaniyanın baş naziri Theresa May və Fransa prezidenti Emmanuel Macronun imzaladığı birgə bəyanatda tərəflər ABŞ-ın bu qərarını narahatlıqla qarşıladıqlarını bildiriblər. Onlar müqaviləyə sadiq qaldıqlarını və bunun ümumi təhlükəsizlik üçün vacib olduğunu vurğulayıblar. Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Federica Mogherini sazişi 12 illik demokratiyanın məhsulu və ən böyük uğuru adlandırıb. ABŞ düşünür ki, sanksiyalar İranı nüvə çalışmalarından yayındıracaq. Politoloqlar isə bunun əks effektlə nəticələnə biləcəyindən çəkinirlər. Mən düşünürəm ki, əgər Amerika və İsrailin belə İrana qarşı təzyiqi artsa, İran yenidən nüvə çalışmalarını davam etdirə bilər. Amerika və İsrailin ikinci bir məqsədi də mən düşünürəm var. Bu haqda çox da danışılmır. Bu sanksiyalarla, İrana qarşı təzyiqin artırılmasına düşünürəm ki, İranda daxili vəziyyəti gərginləşdirməyə çalışırlar. Onsa İran daxilində zaman-zaman gərginliklər yaşanır. İnsanlar çıxırlar küçələrə, hakimiyyətə etiraz edirlər, müəyyən sosial şüarlar, siyasi şüarlar irəli sürür. Mən düşünürəm ki, ola bilsin, Amerika və İsrailin əlində elə kəşfiyyat məlumatları var ki, onlar düşünürlər ki, gərginliyi artırmaqla İrandakı vəziyyəti, daxili vəziyyəti gərginləşdirib hakimiyyəti dəyişə bilərlər. Amma düşünürəm ki, bu siyasət çox təhlükəlidir. Yəni, İran nə Suriyadır, nə Liviyadır, nə də digər ölkədir. Yəni, burada gərginlik yaratmaq bütün Avrasiya bölgəsində çox böyük partlayışlar, çox böyük gərginliklərə səbəb ola bilər. Humanitar faciələr səbəb olar ki, bu heç Azərbaycanın da maraqlarına uyğun deyil. İranla ABŞ arasında münasibətlərin gərginləşməsi dünya iqtisadiyyatına, xüsusilə də neft bazarına təsirsiz ötüşməyəcək. Amma ekspertlər düşünür ki, bu gərginlik neft bazarında ciddi təlatümə səbəb olmayacaq. Müəyyən korreksiya ola bilər ki, biz onu hazırda müşahidə edirik. Dünyada neftin qiymətlərinə, yəni neft qiymətləri konyunkturasına əsas təsir hal-hazır ki və yaxın müddətli perspektivdə ilk növbədə Amerika Birləşmiş Ştatlarında şişt inqilabı deyilən proseslə, yəni şişt texnologiyalarına əsaslanan neft hasilatının artımı ilə bağlıdır və ikinci həll edici amil isə OPEC Plus, yəni OPEC Plus razılaşması, hansı ki bu razılaşmaya əsasən neft bazarında çox ciddi şəkildə stabilliyə artıq nail olunmuşdur. İranın əsas xarici ticarət tərəfdaşları məhz Avropa və Avropa Birliyi konkret olaraq ölkələrdir. Biz bilirik ki, Avropa Birliyi ölkələri çox ehtiyatla yanaşır Amerika Birləşmiş Ştatlarının bu İrana qarşı olan aqressiv xarici siyasətinə. Digər tərəfdən də İranın dünyada hazırda neft təklifi nöqteyi nəzərinə xüsusi çəkisi təxminən 4% təşkil edir. Və mən düşünmürəm ki, hər hansı bir ciddi ona görə də təlatümə, yəni neft qiymətləri bazarında təlatümə bu səbəb olacaq. Və bir məqama da toxunmaq lazımdır ki, ümumiyyətlə, bugünkü gündə artıq onsuz da neft bazarında təklif kifayət qədər
çoxdur və demək olar ki, artıq bazarda neftə olan təklif tələbatı xeyli dərəcədə üstələyir. Elşad Məmmədov deyir ki, hazırda 78-80 dollar arasında olan neftin qiyməti yaxın müddətli perspektivdə bir qədər bahalaşaraq 80 dolları keçə bilər. Amma qiymətin 100 dollara çatması və onu keçməsi hazırki iqtisadi vəziyyətdə proqnozlaşdırılmır.